Salam uşaqlar. BSQ 2 7-ci sinif üçündür uşaqlar. 10 sualdır. Gəlin işləyək. Uşaqlar, hər bir deməli sualı biz işləmişik. 7-ci sinif kitabında hansı testləri varsa, onları bir də gözdən keçirdirsin uşaqlar. İndi də işlədirsəm baxarsınız ki, deməli hər bir sualı biz işləmişik uşaqlar. Gəlin indi keçək. 1-ci sual: "В каком слове букв больше, чем звуков?" Deməli, deyir ki, hansı sözdə hərf çoxdur, amma səs azdır. Bukov bolşə, yəni hərf çoxdur. Aha, chim zvuqov. Yəni bizdə hərf çox olmalıdır və səs az olmalıdır. Nə baxarıq. Sınaviya, uşaqlar, burada çoxdur, çünki niyə? Bilirsiniz ki, ya iki səs verir, mərkəzinə olmasa da onun yerini tutur, sınaviya Деньги, bax uşaqlar, dəngi. Burda hərf çoxdur. Bax. 6, 1 2 3 4 5 6 hərfdən ibarətdir, düzdürmü? 6 bukov və məxzenə qayılmır, səs kimidir? O, burda 5, deməli bizdə az olur da 5 səsi olur burda. Sonra antonimə videlennogo slova v slovo sochetanii silny udar, silny, güclü bir, deməli zərbə. Bizə də antonimi lazımdır. X mənası silni, güclüdürsə, bizə də lazımdır onun antonimi slabı, uşaqlar. Slabı udar. Yəni zəif bir e, zərbə. E, Frazeologizm nabrat vrot vody. Uşaqlar, bunu da keçmişik. Nabrat vrot vody, yəni ağzına su almaqda kimi. Yəni e, susmaq deməkdir. Malchat nabrat vrot vody, deməli susmaqdır. Malchat Aha, qoyun ki, perenosnoye znacheniye burda da məcazi mənada hansı söz verilib deyə. Svobodnaya komnata, ya ni boş bir otaqdır, bu, yəni məcazi məna ola bilməz. Kamino dom, yəni daşdan bir ev. Şirokiy koridor, geniş bir koridor. Zloy veter. Zloy veter, aha, burda už məcazi mənada verilib. Perenosnoye znacheniye zloy taddar bir küləkdə deyilikdə. Ага, выберите верный вариант. На уроке математики я с трудом решил, решил сложную задачу. Дедзе вариант. Задачу какую сложную? Ага, с трудом решил, что сложную задачу. Дедзе варианта. Буртакетель. Язерах. да укажите существительного женского рода. Шахлар женский род айт улан сюзер. Фотография моя фотография женский род. Знамя средний род. Тубелишсина средний род айт и естественно надо юноша естественно надо ки единственно айт джаван огланды. Ага. Словарь мой словарь а это прогулка. Казинты. Моя прогулка, она прогулка. Дебеж, виа бир, бурда, иксида, женский рода это У шахлар, пелирам, я боюсь, проблем. Дель, бир, ты я, б варианта, бурда, сечерих. Семь. Вставьте нужный предлог. Бурда, да, предлог. Ученики стремятся к чему? К знаниям. Демяли у шахлар, пелие, атла, и знаниям. znanie bilik deməkdim. Aha, 8. Tolqa v yedinstennom chislyu potryablyayetsya suschestvitelnyy. Anzaq yedinstenli tag halda olan uşaqlar, o da kitablar var, onları birdə yaxşı-yaxşı yadınızda saxlayın. Hansı yedinstenli mi olur? Tag halda həmişə və cəm halda hansı sözlər olur? Onları da gözlə deməli atarsınız, göz atarsınız, baxarsınız uşaqlar. D. Mramər tek halda olur çünki məsələn geyni geyni məsələn dahlər deyə dahi dahlər deyə biz onu cəm halda deyə bilərik sunuq məşəkil şəkilləri sunki nomər məsələn şəkil, numeradiya nomir, deyə, deyə amma mramır həmişə yedinstvinə cisloda qalır 9 vставьте нужный предлог надо нам надо готовиться к чему к летним летnim экзаменам Biz deməli yay imtahanına hazırlaşmalıyıq. Ya K deyil, C variantı burada seçirik. K litnim ekzaminam. İ sinonimaları являются слова. Uşaqlar sinonim olan sözü tapbalıq. Сложный, трудный, yani çətin deyim. A variantı burada seçirik uşaqlar. Bax belə o qədər çətin deyil. Suallar hamısı bunları biz işləmişik testlərdə uşaqlar. Bir də göz atarsınız və əlbəttə ki uğurlar sizə uşaqlar. Sağ olun, görüşərik.